Vətən müharibəsi dövründə 27 sentyabr 2020-ci il tarixdən başlayaraq Ermənistan Silahlı Qüvvələri tərəfindən 17 rayon və 3 şəhərin müdafiə olunmayan əraziləri, yaşayış məntəqələri və silahsızlaşdırılmış zonalar, mülki əhalinin sıx yaşadığı məntəqələr, döyüşdə iştirak etməyən mülki şəxslər, habelə Azərbaycan Respublikasının ciddi infrastruktur obyektləri hədəfə alınması nəticəsində 93 nəfər mülki şəxsi qəsdən öldürülüb, 454 nəfər şəxs isə yaralanmışdır. Erməni silahları tərəfindən raket hücumları nəticəsində 14 şəhər və rayon, o cümlədən Gəncə, Bərdə, Tərtər və digər rayonlar üzrə ümumilikdə 14.724 əmlakə təxminən 47 milyon yarımdan çox maddi zərər dəymişdir. Təcavüzkar hücumlar yalnız ölkə əhalinin sıx yaşadığı məntəqələrlə məhdudlaşmayıb. Burada Azərbaycanın və eləcə də regionun strateji maraqlarına cavab verən strateji obyektlər də hədəfə alınmışdır. Novorossiysk neft boru kəməri, Mingəçevir su və istilik elektrik stansiyaları, Bakı, Tbilisi, Ceyhan, Qərb İxrac, Cənub Qafqaz genişləmiş boru kəmərləri, habelə Qəbələ beynəlxalq hava limanında hücuma məruz qalan hədəflər arasında olmuşdur.